YouTube kanalımın değerli izleyicileri, hoş gördük her birinizi. Abşeror rayonu Məhəmmət qəsəbəsinin giriş hissəsində magistral yoldan 100 metr aralı tam təmirli paket kupçalı 4 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videonun sona qədər izləyin. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanala abunə olmağı unutmayın. Gördüyünüz bu həyət evi də şəxsi özü üçün tikilmiş evdir. 3 sot yarımda inşa olunub, həm torpağın, həm də evin kupçası var. Həyətdə santar qovşaq və mangalxana da inşa olunub. Yerləşdiyi yer çox gözəl yerdir. Magistral yola yaxındır, şəhərə gidən bütün avtobuslar evin yaxınlığından keçir. Evin hər bir tərəfinə keçmək mümkündür. Həyətində bar verən meyvə ağacları da var. Qiyməti 95 min manatdır. Onu da qeyd edim ki, dəyərli izləyicilər, ev əşyalı satılır. 5 daş kürsüsü var. Santar qovşaq təmirsiz olduğu üçün çəkmirəm. Gördüyünüz bu hissədə əlavə əlavə də tikilib. O da təmirsiz olduğu üçün çəkmirəm. Daxil olaq evə. Giriş hissəsi genişdir. Daxil oluruq evə. Qeyd etdiyim kimi əşyalı satılır. Evə daxil olarkən sağ tərəfdə ayrı-ayrıqda santar qovşağı yerləşir. Santar qovşağı istiqboldur. Sol tərəfdə mətbəx yerləşir. Mətbəxi genişdir. Mətbəxin ölçüsü 5-in 3-ədir. Evin ümumi yaşayış sahəsi 140 kvadratdır. Təkrar qeyd edim, qiyməti 95 min manatdır. Real alıcılar üçün endirim olunacaq. 3 sot yarımda inşa olunub. Sənəddə həm torpağın, həm də evin kupçası var. 4 otaqdan ibarətdir. Əşyalı satılır, təmiri də gördüyünüz kimidir. Əlavə sanınız olsa, zəhmət olmasa, əlaqə nömrələri qeyd olunub. Əlaqə saxlaya bilərsiniz.